Azərbaycanda polis əməkdaşlarına qarşı ardıcıl hücumlar müşahidə edilir. Nə baş verir? Bu hücumların arxasında dayanan qüvvələr var mı? Xəbərçinin müxbiri Aytan Abulovanın araşdırması bu barədədir. Son 2 ay ərzində vətəndaşların polisə hücumu ilə nəticələnən 4 fakt qeydə alınıb. Bu hadisələrin 3-ü elə təkcə ötən ay baş verib. Nərmanov rayonu ərazisində avto xuliqanlıq edən sürücünü saxlamaq istəyən polis bıçaqlanıb. Cəvərxəndan kəsində də naməlum sürücü 2 polis əməkdaşını bıçaqlamışdı. Zakatalada isə şüşə qırığı ilə polisin boğazı kəsilib. Dünən Bərdəli də baş verən hadisədə polis yandırılıb. Bütün bunlar yol polislərinin başına gələn qazalardır. Sürücülərin yol polislərinə qarşı göstərdiyi bu aqressiyanın hardan qaynaqlandığı yəqin ki, hamıya maraqlıdır. Vətəndaşlar dövlətin təhlükəsizlik orqanına göstərdikləri təzyiqin cavabsız qalmayacağını bilə-bilə, görəsən niyə belə üsula əl atırlar? Baş dövlət yol polis idarəsində deyirlər ki, polisə qarşı hücum edən vətəndaşların əksəriyyəti ən azı bir dəfə məhkumluq həyatı yaşamış şəxslərdir. Yaxşı ki, mən deyərdim, hətta belə vəziyyətdə olan bu cür düzdəmirək sürücülər polis işçisi ilə rastlaşırlar. Təsəvvür edin ki, hələ belə vəziyyətdə olan insan əgər odlu silah gəzdirən dövlət nümayəndəsinə qarşı belə aqressivlik göstərirsə, adi bir hər hansı bir xırda insident nəticəsində digər vətəndaşlara qarşı hansı hərəkətlər edə bilərlər? Açıq-açıq gördük ki, bu insanlar cinayətə meyilli insanlardır. Ekspertlər isə insanların polisə qarşı sərt reaksiyalarını, hətta onların öldürmə həddinə çatması bir neçə səbəb ilə izah edirlər. Əgər bir səbəb sürücünün yol polisinə göstərdiyi itaətsizlikdirsə, digər səbəb yol polisinin hadisənin baş verməsinə şəxsən davranışları ilə nail olmasıdır. Bilərcək isim insanlar doğrudan var ki, polisin formasından, ona verilən silahdan, ona verilən gətirilən dəyənəkdən bəzən suistifadə də edirlər. Amma bu da təbii ki, gözdəki cavabsız qalır, cavabsız qalır. Bu olan buna tədbirlər görülür, müstəlmədir. Polis əməkdaşlarının kobud rəftarından narazı qalan sürücü yuxarı instansiyaya şikayətini yazılı şəkildə bildirməlidir. Ekspert hesab edir ki, insanların imanını qazanmaq üçün kobud haqsız rəftarına görə cəzalandırılan polislərə edilən intizam tədbirləri ictimailəşdirilməlidir. Hökumət isə sürücülərlə yol polisinin birbaşa təmasını azaltmaq üçün davamlı addımlar atır. Məsələn, əgər əvvəllər bir sıra qayda pozuntularına görə cərimələrin yerində ödənilməsi mümkün isə, indi bu proses daha çox banklar və ya asan xidməti vasitəsilə aparılır. Eyni zamanda yol polisinə bir sıra qayda pozuntularına görə, məsələn, sürət həddini aşmasına görə sürücüləri saxlamaq qadağan edilib. Sürücü yol polisi təmasının minimuma endirilməsinin istənilən nəticəni görüb görməyəcəyini isə zaman göstərəcək.